Həmçinin 21 iyun tarixində Özbəkistan Respublikasının prezidenti Şafqət Mirziyoyev ilə geniş tərkibdə görüşdə prezident İlham Əliyev çıxışı zamanı Azərbaycanın ərazi bütövlüyünün bərpası işində ölkəmizi dəstəklədiyinə görə Özbəkistana və Özbək xalqına təşəkkür edib və rəmkərlik mündəricdənarao təşkilatları, ki, qərarı süçüşüvə. Təbii ki, qarşılıqlı dəstək də olacaq. Həm mövcud beynəlxalq təşkilatlar çərçivəsində, həm də ölkələrimizin və xalqlarımızın təhlükəsizliyi ilə bağlı bütün başqa məsələlər daimi diqqət tələb edir. Bu da olacaq. Ona görə ki, bundan ötrü siyasi iradə var. Bu gün mən biz ərazi bütövlüyümüzü bərpa edərkən Özbək xalqının və Özbəkistan prezidentinin Azərbaycanə göstərdiyi dəstəyi xüsusi qeyd etmək istərdim когда мы восстанавливали нашу территориальную целостность. Азербайджансы çox yaxşı edə bilər, xatırlayır və yüksək qiymətləndirirlər. Özbekistan prezidentinin sözləri, bizim qələbəmiz münasibəti ilə təbrikləri, bütün bunlar təbii ki, Azərbaycanda dost sözü, qardaş sözü kimi qəbul edilir. Biz bunu yüksək qiymətləndiririk və öz tərəfimizdən bizdə bütün məsələlərdə Özbekistanın, Özbək xalqının yanındayıq. Мы рядом с Узбекистаном, рядом с узбекским народом. Azərbaycan prezidenti qeyd edib ki, gələcək aktiv qarşılıqlı fəaliyyətin əsası qoyulur və nəzərdə tutulanların hamısı yerinə yetiriləcək.